1979-cu ildən fəaliyyət göstərən Astara rayon Dövlət rəsm qalereyası rayon mədəniyyət evində yerləşir. 78 ədəd nəqqaşlıq əsəri, 33 ədəd qrafika əsəri, 8 ədəd heykəl təraşlıq nümunəsinin qorunub saxlandığı rəsm qalereyasında incəsənətin müxtəlif növləri üzrə gənc rəssamların əl işləri də sərgilənir. 15 nəfər dərnəyimizdə bu dəqiqə uşaq fəaliyyət göstərir bağmayaraq ki yay tətilidir, onlar yenə gəlirlər bura, məşğul olurlar. Qalereyamızda rəssamlıq dərnəyi var. Ümumiyyətlə demək olar ki incə sənətin bütün növləri üzrə, məsələn, taxta üzərində oymaq və bu sənət üzrə də bizim uşaqların əl işləri var. Qalereyada 20-ci əsrin ortalarında naxış ustaları tərəfindən işlənən əl işləri də nümayiş olunur. Gördüyünüz bu tikmə 1959-cu ildə Astara rayon sakini İmaməliyeva Rukiya xanım tərəfindən hazırlanıb. Hazırda Astara rayon rəssamlıq galeriyasında saxlanılan bu əl işi dondurma naxışları üzərinə hazırlanıb və bu işlə məşğul olan çox az insan var. Səbəb də ondan ibarətdir ki, belə bir naxışların salınması ağır gözəməyi tələb edir. 19-22 iyul tarixlərində Bakı şəhərində Xalı və Xalçaçılıq üzrə Respublikası sərgisindən böyük uğurlarla geri qayıdan qalereyanın gənc rəssamlarının uğurları təkcə ölkə miqyasında deyil, ölkənin hüdudlarından kənarda da tanınır. Keçən il Yaponiya Respublikasının himayəsi altında sərgi keçirilib. Bizim 7 uşağımız orada iştirak edib. Yaponiya Respublikasından biz təşəkkür məktubu almışıq. Onlar qeyd elədilər ki, Sizi biz yenidən 2013-cü ildə sentyabrda yenidən 31-ci Dünya Uşaq Yaradıcılıq Festivalına dəvət eləyirik. Nayibə Mustafaev onu dəlaba etdi ki, Astara rayon Dövlət Rəsm Qalereyasında gənc rəssamlara gələcək fəaliyyətlərində dəstək məqsədi ilə bir qayda olaraq əlamətdar hadisələrlə əlaqədar sərgilər, gənc rəssamların əl işlərinə baxış müsabiqələri, foto stendlər, montaj lövhələri, tematik rəsm sərgiləri təşkil edilir. Gülbənü Hüseynli, Elviz Nəsirli xəbər xətti.